Yəni bir gözü gülüb, bir gözü ağlayan sənətkar olub Bəli, Cümhurbaşqanı. mənim Və şübhəsiz ki, o da yurd həsrətindən, Təbrizlə bağlı idi. Bəli, o yurd həsrətindən elə getdi. Doğrudan da bir dəfə maraqlı bir yol gedirdik. Naxçıvana qasırı səfərinə gedirdik. Vagonlar da bilirsiniz, o yerə çatanda orada İranla bizim aramızda məftirlər, dükanlar götürdü. O başladı ağlamağa. O vaxt da həsrətlə gediş-gəliş yox idi. Bir dəfə sual verdim ki, Rubaba xanım, nə tər Ərdəbilə gedərsənmi? Dedi, məni buradan ayaq yalın, buradan ayaq yalın gedərəm kəndimə. Əlbəttə, bu başladı ağlamağa. Oturmuşuq belə üzbüz, ələkirəm parçalandı ələkirəm, oturub bu yandan. Bu ağlaya-ağlaya belə baxır məftirlərə, vagonda gedir. Ağlayır, gözündən belə yaş tökülür. Birdən gördüm, hələ kirəm ona çox diqqətlə belə baxır. Birdən qaldı ki, ay baba xanım, hələ kirəm dəyəsə bir zarafat eləmək istədi. Könlünü almaq istədi, baba xanım. İstədi ki, yəni bu biraz sakitləşsin eləsin. Dedi ki, ay baba xanım, niyə ağlayırsan elə? Ki, masa, xalq arşivi, üç otaq verirdi falan, Bəhmədan. Deyəndə Rubaba xanım belə dayandı, elə yaş buradan axaxa belə mənə baxdı. Qayıtdı ki, yox, əgər əkirəm, heylə döyür. Mən ona hevslənirəm ki, ona görə ağlayıram ki, o yerimi yurdumu bıraxıb gəlib səninlə yoldaş olmuşam. Əlbəttə bu bir zarafat idi. Arim müəllim, biz Astara rayonuna konsert proqramından getmişdik. Oranın bir icra, indiki icra başçısının əvəzindən o vaxtki birinci katib vardı, yadımdan çıxıb, bir yaxşı kişi idi. Rubaba xanım məclisdə, sonra konsertdən sonra gözəl bizə məclis verdilər. Məclisdə Rubaba xanım katibə dedi, yoldaş katib, dedi, bəli. Dedi, bir dənə xahiş eləsən, bir yerinə yetirərsiniz mi? Axı, Rubaba xanım da katibin təfəkkürünə böyük bir sənətkar kimi putələşir. Dedi, bəli, Rubaba xanım, nə deysəniz yerinə yetirərim. Dedi, olar mı ki, burada bu sərhəddə açasınız, mən bir beçcə addım o tərəfə keçəm. Dedi, mənim başım üstə. Sabah səhər tezdən saat 10-da maşın gəlib sizi aparacaq düz sərhəddə. Sərhəddə mən o vaxt dövlət təhlükəsizlik orqanları var idi. Onlara deyərəm, o vaxt ruslar idarə edir də oranı. Onlar qoruyur. Rus sərhədçiləri. Körpüdür. Dedim, mən xahiş eləyərəm, sizi buraxırlar. Bizi gəldi, maşın götürdü, apardı oranı. Kaş ki bunu televizyon çəkəydi. Dünya faciəsinin Everest zirvəsi idi bu. Bu sərhəddə açdılar ruslar. Sərhəddə açmamışdan əvvəl bunun bədənində bir titrəmə yarandı. Mən buna fikir verirəm. Bu başladı titrəməyə, bədən başladı titrəməyə. Göz, qaş, bütün orqanizmi başladı titrəməyə. Bu başladı ağlamağa, birdən özünü atdı qabağa. Bu yıxıldı yerə. Özündən xəbəri yoxdur bunun. Mən istədim ki, yaxınlaşam bunu qucağıma alam, sonra fikirləşdim, yox, qoy, tam sürətdə ağlasın, boşalsın, boşalsın ondan sonra. Bu ağladı, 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 tam sürətdə dayanandan sonra gəldim mən bunun qolundan tutdum, qaldırdım, yeriyə bilmirdi. Cənab müəllim, müsahibələrinizin birində belə bir cümlə işlətmişsiniz. Rubaba xanım, yəni Leyli obrazında sizin həm ilk, həm də ən çox sevdiyiniz Leyli olub. Axı, bu səhnədə sizin də çox Leyliləriniz olub. Bax, bu fərqi nə ilə izah edərdiniz? Niyə seçilir Rubaba xanımın Leylisi? Fahizə xanım, sizə mənim qibdən daha çoxaldı. Siz bilirsiniz nə qədər xeyrxan bir işi görmüşsünüz bugün. Yəni, Rubabanın ruhu bugün bizim başımızın üstündədir. Allah onu kəndi-kəndi rəhmət eləsin. Mən Rubaba xanımla 63-cü ildən Filharmoniyada estrad səhnəsində işləyən adam olmuşam. Çox qəribədir ki, mənim sənət tariximdə ilk qastrolum da 64-cü ildə Yevlax tərəfə Rubaba xanımdan olub, bu səhnədə də ilk Leylim Rubaba xanım olub. Hər cür ədadan, bir də təkrarlayıram, hər cür ədadan uzaq olan Rubaba xanım. O düzdür, məni tanıyordu, mənim sənətimə də, mənim insanlarıma da bələd idi. Amma heç bir tərdüc eləmədi ki, bu Canəli, mən xalq artistiyəm. Canəli Əkbərov sadəcə bir nərməkardır. Mən ona bir əda göstərdim. Biz onu görməmişik.
Ben, yadımda da Arif Mehmet Ağdam tiyatrından gelmişti. Böyle sahneye yok Arif Mehmet. Ben onu derim. Arif Mehmet Ağdam tiyatrından geldi, gözümüzün kapağında olup. Yani Rübaba Hanım ona hiçbir eda göstermeyeyim. Rübaba Hanım'ın Leyli'si hakkında ben hemşe demişim. Leyli, Rübaba'nın sesinin terkibinde olan yangının içinde yanıp yuka çıkıp. Ben Rübaba Hanım'ı düşünürüm. Leyli deyilen Allah bendesi, Rübaba Hanım'ın sesinin fövgünde, onun sesinin klaritinde, yangısında eriyip Şam'a dönüp. Ben çok heyecanlanırım, təəssüf hissiyle deyirəm, ürək ağrısıyla deyirəm ki, Rübaba Hanım'ın Leylisinden bir balaca hisse de olsun böyle yoktur. Bu dəhşətdir, bu dözülməzdir. Elə indizə istedim, aslında bu... Bu tarixdir, böyük tarix. Bu boyda sənətkarın bir film mi, bir tamaşadan bir hisse mi yoktu? Ben bunun vaxtında yok muydu mu bir şeyler? Her hamısı şey, var idi. Her şey vardı. Her şey vardı. Bu çekmiyorlar. Təsəvvür edin ki bizim elimizde imkan var. Leyli Məcnun var bizim fondumuzda. Her üçünüz oynamışsınız tamaşada. Hansı yerine bakmak istediniz Rübaba Hanım? O bir anlık ürəyinizdən hansı səhnəyi istəyirdiniz ki o səhnədə Rübaba Hanım'ı bir daha görərdiniz? Görmək istərdiniz? Şam bərdəsin mən deyirdim. Çok canım. Bir de onun Arif Məlim, kaçan bir yeri vardı, ben bayağı da danışan, ümumi danışanda qeyd edelim ki, o Mehdi rəhmətlik kuruluş verəndə Məcnun ilə Leylinin xəyali danışığını vermişdi. O deyirdi, Leyli, Leyli, o dedi, Qeys, sənsən. Axırda Leyli qiyafəsində olan Rübaba xanım deyirdi ki, olsaydı mənim bir ixtiyarım, olmaz idi səndən özgə yarım. Yarım. Dövran ki mənim məzada saldı, aman, bilməm, aman, kim idi alan, kim sattı? Satın kim aldı? Her dəfədə bu böyük alqışlara səbəb olurdu. Bax bu yerində, bax, üç Məcnun bu xanımla oynamışıq, burada hamımızı o vəcdə gətirirdi, sıralı da özünə qatırdı. O Şam səhnəsi də o Qulmiyyət idi onun ifasında, o Şam səhnəsi Qulmiyyət çönü oxumaq idi. Bir beşer tatmazdı ki onun oxumağına bir yana qalsın. Mən Rubaba Muradov ilə bir dəfə Leyli Məcnun oynayanda mənim yadıma bir şey düşdü. Bu mənim təklifim olub, dəqi mənada. Ey Rubaba xanım, sənin ruhun məni eşidir və deyəcəksən ki, baba müəllim düz deyirsən. Bir gün bu Şam pərdəsində şur üçün də oxuyur da bu. Dedim Rubuş, mən ona Rubuş deyirdim. O da mənə Babulya deyirdi. Dedim ki, Rubuş, mənim ağlıma bir şey gəlib. Dedi, nədir? Dedi, sən orijinal oğlansan, belə doğrudan mən orijinal xarakterim var mənim. Dedim, olmazmı ki orada şur pərdəsində məsələ oxuyursan, sən tək gecələr yanırsan, ey zar, mən gecə və gündüzəm kiriftar. Dedim ki, insanın içərisindəki o təklik Allahla müsahibə var, Allahla ki duel var. O hissini sən bəlkə mızıltı ilə verəsən. Dedi necə? Dedim mən qulaqası eləyim, gör ki sən məndən də yaxşı eləyəcəksən. Sən tək gecələr yanırsan ey zar, mən gecə və gündüzəm kiriftar. Buna ərəblər qünnə deyirlər. Dedim, Rubaba, bunu elə, bunu elədi. Bunu məndən də 10 qat zirvədə elədi. Gör nə boyda sənətkar idi. Və bunu eləyəndə mən bundan sonra, mən həmişə bizim qrim otağında bilirsiniz də, radio qovşaqlar, mən o radionu keçirirdim. Çünki bu oxuyurdu ki, mən özümü saxlaya bilmirdim, sonra səsim qəhərlənirdi, mən ona cavab vermək üçün səhniyə gəlməliyəm. Mən oxuya bilmirdim. Talih kəm, bəxti kəm şərq qadınlarının etiraz timsalı olan Leyli rolunda sənin istedadlı qızın Azərbaycan əsr əməkdar artisti Rübaba Muradova çıxış edir. Mən həm sənə bənzərəm vəfadan, mən həm sənə bənzərəm vəfadan, bəlkə neçə dəfədən ziyadan
santaç, santaç, geceler yanırsa ezan. O hüquqsuz şərq kadınlarının ürək çırpıntılarını ürək çırpıntısıyla tamaşaçılara çatdırır.